Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Tanınmış meyxanacı Ələkbər Yasamallı ağır vəziyyətdə Avropa ölkələrindən birinə aparılıb. Baku Veys xəbər verir ki, bu barədə jurnalist Anar Məmmədov Facebook hesabında yazıb. Onun iddiasına görə meyxanacı xəstəxanaların birində müalicə alır. Qeyd edək ki, ötən gün təsir dairəsi verilişinə qonaq olan prodüser Ataş Hüseynov Ələkbər Yasamallının Almaniyada olduğunu bildirib. O əlavə edib ki, Yasamallı artıq 6 aydır Almaniyada yaşayır və söz gedən ölkədə yaşamaq üçün icazə almaq istəyir.